Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları, xoş gördük hər birinizi. Bugün Mart ayının 31-i günüdür. Mart ayının 31-i bütün dünyada yaşayan Azərbaycanlılarımız üçün soyqırım günüdür. Bəli, 1918-ci ildə Mart ayının 30-undan başlayaraq aprel ayının 4-ünə qədər təkcə Bakıda deyil, Azərbaycanın müxtəlif rayonlarında Daşnaksutun erməniləri Azərbaycanlılarımızın başına min bir müsibət gətirdilər. Və bu min bir müsibət insanlarımızın qətliamı ilə sonuçlandı. Bəli, iki ay sonra Azərbaycan Xalq Cumhuriyyəti tərəfindən Nazirlər Şurası bir fövqəladə komissiya təşkil etdi. Çünki Cumhuriyyət artıq elan olunmuşdu və bu komissiya soyqırım zamanı nə qədər insanımız qətlə yetirilib, nə qədər insanımız itkin düşüb, bunlar haqqında ilkin olaraq araşdırmalar apardılar. Elə həmin an məlum oldu ki, artıq Azərbaycanlıların 12 mindən çoxu qətl olunub və 10 mindən yuxarı insanımız itkin düşüb, onların taliyindən xəbər yoxdur. Təəssüflər olsun ki, Azərbaycan Xalq Cumhuriyyəti süquta uğradı və Azərbaycanda Sovet hakimiyyəti quruldu. Sovet hakimiyyəti qurulduqdan sonra isə hər birimizə məlumdur ki, bu tarixlər ört-basdır edildi, arxivlərə gömüldü. Biz 70 il boyunca bu tarixdən xəbərsiz olduq. Nəhayət ki, Azərbaycanımız müstəqilliyinə qovuşdu və müstəqilliyinə qovuşandan sonra sözsüz ki, arxivlər açıldı və zaman-zaman xalqımızın başına gələn müsibətlər tək-tək araşdırıldı. 1998-ci ildə ümummilli liderimiz Heydər Əliyev tərəfindən martın 31-i günü Azərbaycanlıların soyqırım günü kimi elan olundu və o gündən bugünə qədər biz bu tarixi faktları araşdırırıq. Mən inanıram ki, aramızda elə bir Azərbaycanlı olmaz ki, Qubada o məzarlığı gedib görməsin, o dəhşətləri gedib görməsin və nə yaxşı ki, Azərbaycanlılarımız öz vətəndaşlıq hissinə qapılaraq ölkəmizə gələn, istər şəxsi qonaqları olsun, istər rəsmi qonaqları olsun, hər zaman bu soyqırım abidəsinin ziyarəti üçün bu qonaqları aparırlar. Bəli, mənim əzizlərim, bugün bizim proqramımızın qonaqları Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin əməkdaşlarıdır, nümayəndələridir. Bilirsiniz ki, bu ictimai birlik yarandığı gündən bugünə qədər, 2007-ci ildən bugünə qədər yalnız və yalnız şəhid ailələrimizin, qazilərimizin xidmətində və qulluğunda dayanıb. Bununla da işini bitmiş hesab etməyib, bu ictimai birlik hər zaman Azərbaycanlılarımızın başına gətirilən müsibətlərlə bağlı bəyanatlar qəbul edib, müxtəlif tədbirlərdə iştirak edib və bugün də Mart ayının 31-i günü bu ənənəsinə sadiq qaldı və bizim nümayəndə heyətimiz Quba rayonunda oldular və onlar hər biri birlikdə bir bəyanat da qəbul etdilər. Sözsüz ki, bu bəyanatın məqsədi dünyaya bir daha səslənmək, bir daha 31 Mart Azərbaycanlıların soyqırımına siyasi qiymətin verilməsi, hüquqi qiymətin verilməsi idi. Bəyanatı 4 dildə təqdim olundu. Mən qonaqlarımızı salamlayım. Daha sonra biz sizinlə bərabər bu səfəri birlikdə izləyəcəyik. Qalib müəllimi salamlamaq istəyirəm, əziz tamaşaçılarımız. Qalib müəllim Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin sədr müavinidir. Axşamınız xeyir, Qalib müəllim. Xoş gəlmisiniz. Zamin müəllim proqramımızın qonağıdır. Zamin müəllim Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin icraçı direktorudur. Axşamınız xeyir olsun. Namim müəllim. Və Anar müəllimi salamlamaq istəyirəm. Anar Ağayı Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin Beynəlxalq Əlaqələr üzrə şöbənin rəhbəridir. Hər biriniz xoş gəlmişsiniz proqramımıza. Bilirəm ki, siz hər üçünüz iştirak etmişsiniz, soyqırım abidəsini ziyarət etmişsiniz. Bununla bağlı söhbətimizi davam etdirəcəyik. Amma indi istəyərdim ki, elə mən özüm də bir seyr eləyim. Gəlin baxaq. Thank you.
sonra o Fırmat soyqırım qurbanlarının əz xatirəsini yad etmək məqsədi ilə bugün idarə heyətimizin fəalları eyni zamanda fəal üzvlərimizin, ictimai nümayəndələrinin, qeydə təmsilçilərinin iştirakı ilə özümüzə borc bildik ki, qurban soyqırımı və yad kompleksinə gələrək erməni vandalizmi nəticəsində, erməni terroru nəticəsində, erməni qətliam nəticəsində 31 mart tarixində törədilmiş soyqırım haqqını, soyqırımlı qətliamı, dünya ictimaiyyətinə çatdırılması işində öz töhfəmizi verir. Azərbaycan-Rus, Fransız, İngiliz dillərində də video bəyanat hazırlamışıq ki, burada da təbii ki, soyqırımla bağlı əsas tarixi məqamlar, tarixi detallar öz əksini tapmışdır. Çalışmışıq ki, bu video müraciət formatında da həyata keçirdiyimiz iş informasiya müharibəsində Azərbaycan haqlı mövqeyinin dünya ictimaiyyətinə çatdırılması işində bir əhəmiyyətli töhfə olsun. Başımıza gətirilən tarixi faciələrin, soyqırım haqlarının dünya ictimaiyyətinə çatdırılması işində məhz vətəndaş cəmiyyəti təşkilatları, qeyri-hökumət təşkilatları, ictimai birliklər fəallığı olduqca zəruri olduğu halda biz bu təşəbbüsü niyə etməyik? Ən əsası vətəndaş kimi bunu etmək bizim vəzifə borcumuzdur və biz düşünürük ki, bundan sonra da cənab prezidentimizin dediyi kimi, dəmir yumruq kimi birləşərək fəaliyyətindən, vəzifəsindən asılı olmayaraq hər bir siyasi partiya, qeyri-hökumət təşkilatları, kütləvi informasiya vasitələri, xaricdə yaşayan milli vətənpərvər ruhlu bizim diaspora fəallarımız da bu məsələdə bizlə dəmir yumruq kimi birləşərək Azərbaycanın haqlı mövqeyini, ədalətli mövqeyini dünya ictimaiyyətinə çatdırmaqda öz səylərimizi bundan sonra da davam etdirəcəyik. Bakıda başlayan qırğınlar zamanı qadınlar, uşaqlar və qocalar da daxil olmaqla 20 min bir şəxsin ölümü ilə nəticələndi. 2 aprelə qədər davam edən bu qırğın zamanı Stepan Şamiyanın rəhbərliyi etdiyi erməni başevikləri minlərlə insanı öldürdü, müsəlman türbələrini yandırdı və Bakı sakinlərinin 400 milyon manatlıq əmlakını ələ keçirdi. Təzəbir məscidi bombalandı və möhtəkəm memarlıq abidələrindən biri İsmailiyyə yandırıldı. Azərbaycanlılara qarşı soyqırım siyasəti təkcə Bakı ilə yekunlaşmadı. Martın 31-də erməni daşınaqları Şamaxı bölgəsinin 53 kəndində 2560 qadın və 1277 uşaq olmaqla 8027 azərbaycanlını qətlə yetirdilər. Во время массового убийства, продолжавшегося до 2 апреля, армянские большевики во главе со Степаном Шаумяном убили тысячи людей, сожгли мусульманские могилы и захватили у жителей Баку имущество более чем на 400 миллионов манат. Мечеть Кязапир подверглась бомбардировке, и одно из величественных архитектурных сооружений Исмаилия сгорело. During the massacre that lasted for April 2nd, Armenian Bolsheviks led by Stepan Shaumyan killed thousands of the people. They burned the Muslim shrines. Kazapir Mosque was bombed, and one of the most magnificent architectural buildings, Ismailia, was burned. Lors du massacre qui a duré jusqu'à 2 avril, les Bolcheviks arméniens, dirigés par Stepan Shaumyan, ont tué des milliers de personnes, brûlé des tombes musulmans et l'autre vêtement à Bakou. Les mosques. Par exemple, le mosque Kazapir bombardé est le d'un magnifique vêtement architectural ismaïlien. Dediğiniz kimi 31 mart 1918-ci ildə ermənilər tərəfindən Azərbaycan xalqına qarşı soyqırım törədilmişdir. Bu soyqırım Bakı şəhərində, Şamaxı rayonunda, Lənkəran, Astara rayonlarında, Quba rayonunda bu soyqırımlar, bu qətliamlar törədilmişdir. Qətliam zamanı 12 minə yaxın insanımız qətl edilmişdir.
10 minlərlə insan itkin düşmüşdür. Biz də Vətən Müharibəsərlərinə Kömək İctimai Birliyi olaraq hər zaman 31 mart gününü qeyd edirik. Ermənilərin törətdikləri bu soyqırımı bugün bütün dünyaya çatdırmaq üçün birliyimiz tərəfindən 4 dildə bəyanat səsləndirildi. Daha sonra əziz tamaşaçılarımız Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin nümayəndə heyəti abidə kompleksini ziyarət ediblər və Qalib müəllim tərk şəklər düzmüsüz abidə kompleksinin önünə. Sizi dinləmək istəyirəm. Buyurun. Ana xanım, öncə sizi və izləyicilərinizi salamlayıram. Deməli, mart soyqırımı və ya mart hadisələri 1918-ci il mart ayının 31-dən aprel ayının 3-ü tarixləri arasında Bakı şəhər və Bakı quberniyasının müxtəlif ərazilərində, eləcə də Şamaxı, Quba, Xaçmaz, Lənkəran, Hacıqabul, Salyan, Zəngəzur, Qarabağ, Naxçıvan və digər ərazilərdə Stepan Şamyanın başçılığı ilə Bakı Soveti və Daşnaqstundan olan erməni silahlı dəstələrinin azərbaycanlılara qarşı törətdikləri soyqırım nəticəsində Bakıda 12 min başıda olmaqla ümumilikdə 50 min nəfərdən artıq azərbaycanlı qətlə yetirilmişdir və eyni zamanda bizim tarixi, dini abidələrimiz, həmçinin Açıq Söz qazeti, qazetinin redaksiyası, İsmailiyyə binası bütünlükdə yandırılıb. Bəli, yandırılmışdı və Təzəffür məscidinin minarələri bombalarla dağıdılmışdı. Və 1918-ci il 15 iyulda Azərbaycan Xalq Cümhuriyyəti tərəfindən xüsusi komissiya yaradılmışdı və onlar çox sayda sənədlər dövlətə təqdim etmişdilər və 1919-cu ildə Azərbaycan Xalq Cümhuriyyəti 31 mart günün soyqırım günü kimi elan etmişdi. Lakin Xalq Cümhuriyyətinin süqutundan sonra əlbəttə ki, Sovet dönəmində bu tarixin aradan getməsi üçün əllərindən gələni etmişdilər. Lakin Azərbaycan müstəqillik əldə etdiyi zaman 1998-ci il ümummilli lider Heydər Əliyev 26 mart tarixində 31 mart günün ümummilli liderimizin sərəncamı ilə 31 mart günü Azərbaycanlıların soyqırım günü kimi qeyd olunmuşdur. Və bu hadisə öz siyasi hüquqi qiymətini almışdır. Bir də Nurana xanım əlavə etmək istəyirəm ki, bu mənfur düşmən, mənfur qonşularımızın bu çirkin niyyətləri daha əvvəlki tarixə keçir. Məsələn, 1813-cü il, 1828-ci il Gülüstan-Türkmən çay müqaviləsi, bəli, onların düşünülmüş şəkildə Azərbaycan ərazilərinə yeridilməsi və Azərbaycan xalqının parçalanması, ərazi bütövlüyünə yönəlmiş addımlar atılmışdır və eyni zamanda 1905-1907-ci illərdə 1915-ci ildə də hələ var. Bəli, o yenə Azərbaycanlılara qarşı qırğınlar 1948-ci, 1953-cü ildə sürgün olunan Azərbaycanlılar. Bəli, 200 mindən artıq Azərbaycanlı Ermənistan Azərbaycana məcburən sürgün eləyib və onların yerlərinə xaricdə yaşayan erməniləri köçürtmüşdülər ta ki 1988-ci il və bugünkü tarixə qədər mənfur düşmən öz çirkin siyasətlərindən əl çəkmir. Ancaq eyni zamanda xatırlatmaq istəyərdim ki, son bizim 44 günlük vətən müharibəsi ərzində demək olar ki, onların Cənab Ali Başkomandanın əmrinlə onların 200 illik qurduğu miflər üzərindən çirkin siyasətləri darmadağın oldu və ümid edirik ki, artıq yeni dönəmdə biz dövlətimiz, həmçinin vətəndaş cəmiyyəti olsun, bu şanlı tarixi, yeni tarixi yayılması üçün, haqq-ədalətin faktlarla daha düzgün şəkildə çatdırılması üçün əlimizdən gələnləri etməliyik və ümid edirik ki, artıq düşmən o çirkin niyyətlərindən əl çəkər. Əks halda, Cənab Prezidentin dediyi kimi,
dəmir yumruğu unutmasınlar. İşə düşəcək yenidən. Bəli, işə düşəcək. Minnətdarlığımı bildirirəm, zaman mən sizi dinləyək. Əlbəttə ki, Qalib müəllim tarixi detallara diqqət çəkdi. Doğrudan da 31 mart soyqırım günü Azərbaycan xalqının tarixində olan digər soyqırım aktlarından biridir və bu da təbii ki, Daşnak Sütun Partiyasının o zamanki rəhbəri Stepan Şamiyanın birbaşa şovinist niyyətinin həyata keçirilməsi istiqamətində atdığı məkirli bir siyasətin nəticəsi idi və o dövrdə təbii ki, bu prosesin sürətli şəkildə getməsi təbii ki, Azərbaycan ərazisində böyük Ermənistan dövləti yaratmaq hulyasının deyərdim ki, dənizdən dənizə bilirsiniz, hələ birinci Piotrun dövründə bu məsələlər öz əksini tapmışdır və qeyd olundu burada. Yəni, Qalib müəllim qeyd etdi, 1828-ci Türkmənçay sülh müqaviləsi və 1905-1918-ci ildə baş verən hadisələr. Təbii ki, Azərbaycanın bu dövrki cümhuriyyətinin qurulması, cümhuriyyətin ilk olaraq Qafqaz regionunda belə bir cümhuriyyətin olması təbii ki, bizim regionda olan qonşularımızı xüsusilə də nəzərə alsaq o dövrdə olan Daşnak Sütun Partiyasını erməni şovinist birləşmələrini narahat edirdi və hər vəclə çalışırdılar ki, bu demokratik cümhuriyyətin fəaliyyətinə əngəl olsunlar və təbii ki, bunun üçün də çalışırdılar. Eyni zamanda baş verən hadisələrdə də göründü ki, bu təkcə Bakı ilə kifayətlənmirdi. Azərbaycanın müxtəlif ərazilərində onlar vandal hərəkətlərə yol verərək bir sıra insanlarımızı, vətəndaşlarımızı, soydaşlarımızı o dövrdə qətliyama məruz qoydular. Bu da təbii ki, qəbul edilməzdi və bugün Vətən Müharibəsi Əllərinə Kömək İctimai Birliyi olaraq biz də təbii ki, bu prosesləri görərək, eyni zamanda Cənab Prezidentin Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması ilə bağlı həyata keçirdiyi siyasətə ictimai töhfə vermək məqsədi ilə, eyni zamanda vətəndaş töhfəsi vermək təşəbbüsü ilə Quba Memorial Kompleksini ziyarət etdik və orada da siz kadrlarda yayımladınız. Gördünüz ki, doğrudan da bizim əsas məqsədimiz Azərbaycan haqq işinin, haqlı mövqeyinin, ədalətli mövqeyinin başımıza gətirilən tarixi faciələrin, tarixi faktların, eyni zamanda tarixi faktlarla yanaşı rəqəmlərin dili ilə dünya ictimaiyyətinə bu məsələdə öz mövqeyimizi çatdırmaqdır, vətəndaş cəmiyyəti töhfəsi verməkdir. Şükürlər olsun ki, bu istiqamətdə fəaliyyətimiz sizə əmin edək ki, bundan sonra da davam etdiriləcəkdir. Cənab Prezident, bilirsiniz, hər sonuncu 4 saatlıq mətbuat konferansında da bir sıra jurnalistlərə elə öz dilində cavablar verdi Azərbaycanın haqlı mövqeyi ilə bağlı. Hər zaman çıxışlarında istər 44 günü vətən müharibəsi dövründə bilirsiniz ki, Cənab Prezident bir çox çıxışlarında xarici media təmsilçilərinin, jurnalistlərinin suallarında da öz dillərinə cavab verirdi ki, bu bizim haqlı mövqeyimizdir. Yəni, Qarabağ münaqişəsi ilə bağlı məsələlərdə, Azərbaycanın tarixi əbədi əzəli torpaqları ilə bağlı Cənab Prezident həmişə çıxışlarında xüsus olaraq qeyd edir ki, Zəngəzur, Göyçə, Dərələyəz və digər bizim Qərbi Azərbaycanda olan torpaqlarımız və bunun hamısı təbii ki, erməni xislətinin, erməni riyakarlığının nəticəsində əldə etmişlər olurlar. Bu da təbii ki, tək etməyiblər. Bunların da təbii ki, bu prosesdə havadarları olublar. Amma indi havadarları da yoxdur. Bütövlükdə aparılan siyasət bugün Azərbaycanın beynəlxalq siyasəti imkan verir. Cənab Prezidentin qüdrətli siyasəti nəticəsində düşünürük ki, yaxın gələcəkdə Azərbaycanın bütövlüyü təmin olunacaqdır. Yəni, Azərbaycan daha böyük Azərbaycan olacaqdır. Daha böyük Azərbaycan naminə həyata keçirilən işlər öz müsbət nəticəsini verəcəkdir. Biz də vətəndaş cəmiyyəti institutları olaraq çalışacaq ki, qeyri-hökumət təşkilatları olaraq çalışacaq ki, bu prosesdə hər zaman Cənab Prezidentin o dəmirik yumruq kimi birləşmə siyasətinə öz töhfəmizi verərək öndə olaq və bu prosesin dəyərləndirməsində iştirak edək. Təşəkkürümü bildirəm geniş fikirlərinizə görə. Reklamlara ayrılaq, əziz tamaşaçılarımız. Təbiətin 4 möcüzəli komponentini, minerallar, vitaminlər, amin turşuları, hormon və fermentlərlə zəngin olan təbii arı südünü, ən güclü antioksidant olan Y vitamininin təbii mənbəyi sayılan cücərmiş buğda yağını, 200-dən artıq bioloji aktiv komponenti olan sarımsaq tozunu və beta-karotini özündə cəmləşdirərək virus əleyhinə antibakterial təsir göstərir. Gold Ray virus infeksiyalarda, xüsusilə
koronavirus, A ve B tip grip, paragrip, adenovirus, respirator sinsitial viruslar tərəfindən törədilmiş infeksiyalarda orqanizmin immunitetini yüksəltməklə bu infeksiyalardan təbii yolla mübarizə aparmaqda sizə kömək olacaq. Goldray sizi və ailənizi viruslardan qoruyan təbiətin şəfalı möcüzəsidir. Hörmətli tamaşaçılarımız, mən bir daha Goldray sizin diqqətinizə çatdırmaq istəyirəm. 18 yaşdan yuxarı evdə, ailədə hər kəs istifadə edə bilər. Goldray gündə bir kapsul olaraq sizi sözün əsl mənasında həm koronavirusdan qoruyacaq, həm də ümumilikdə bütün mikrob və viruslardan qorumaq gücünə malikdir. Çünki bədəni möhkəmləndirir, orqanizmin immunitet sistemini qaldırır, yüksəldir və bununla da siz viruslarla özünüz aranızda sanki bir sət çəkmiş olursunuz. Goldray'ı bütün apteklərdən soruşa bilərsiniz və Goldray'ın tərkibini bir daha diqqətinizə çatdırmaq istəyirəm. Arı südü, cücərmiş buğda yağı, sarımsaq tozu və vitamin A. Bütün bu 4 təbiətdən gələn möcüzə sizi viruslara qarşı qoruyacaq. Təşəkkürümü bildirirəm. Bu arada, əgər koronavirusdan danışırıqsa, əzizlərim, özünüzü yaxşı-yaxşı qorumalısınız. Çünki koronavirusun, bilirsiniz ki, ölkəmizdə artıq yoluxmaların sayını yəqin ki, gündəlik olaraq siz də izləyirsiniz, xəbərdarsınız. Mütləq şəkildə özümüzü qorumalıyıq. Və bu günlərdə mən Vertebra Onurqa Tibb Mərkəzindəydim. Bilirsiniz ki, Vertebra Onurqa Tibb Mərkəzinə rəhbərlik edən bizim çox dəyərli professorumuz İradə xanım Hacıyevadır. Və koronavirusa yoluxub daha sonra sağalan insanlarımız üçün reabilitasiya bir xüsusi şöbədə, fizioterapiya şöbəsində Azərbaycanımızda yeganə olaraq ağciyərlərin bərpası, ağciyərlərin açılması üçün xüsusi masaj növündən istifadə olunur. Koronadan sağalan insanlarımız üçün bilirsiniz ki, əzələ oynaq ağrıları uzun müddətli davam edir. Bu ağrılardan şikayətlənən hal-hazırda bizi izləyən çoxlu sayda tamaşaçımız var. Siz də Vertebra Onurqa Mərkəzinə müraciət edə bilərsiniz. Reabilitasiya dövründən sonra tamamilə bu ağrılardan azad olacaqsınız. Və diqqətinizə çatdırmaq istəyirəm ki, adətən belə söyləyirlər, 23 yaşdan sonra əgər sümüklər bərkidirsə, onurğa əyriliklərini düzəltmək qeyri-mümkündür. Yalnız və yalnız əməliyyat ehtiyac olunur. Amma belə deyil. Vertebra Onurğa Tibb Mərkəzinə müraciət etsəniz, istənilən yaşda onurğa əyrilikləri düzəlir və əməliyyatsız düzəlir. Diqqətinizə çatdırım ki, bütün bunlar alternativ təbabət üsullarından istifadə olunur və elə bu üsullara görə də, bu müəllif üsullarına görə İradə xanım Rusiya Federasiyası alternativ təbabət professoru adına layiq görülüb. Bir sözlə, mənim əzizlərim, övladlarınıza diqqət edin. Əgər övladlarınızın bir çiyini hündür, bir çiyini aşağıdırsa, bir ayağı digər ayağından qısadırsa, xüsusilə sinə batıqlığı varsa, kürək sümüklərində əlinizi qoysanız belə kürəklərinizə özünüz hiss eləyəcəksiniz. Bir kürək sümüyü digərindən əgər azacıq da olsa, qabarıqdırsa, mütləq şəkildə övladlarınızı vaxt itirmədən Vertebra Onurqa Tibb Mərkəzinə aparın. İradə xanıma müraciət edin. Bütün bunlar, bütün bu onurqa xəstəlikləri əməliyyatsız olaraq müalicə yolu ilə aradan qaldırılır. Tam zəmanət verir Vertebra Onurqa Tibb Mərkəzi. Sizə təşəkkürümü bildirirəm. Mən yenidən bir daha qayıtmaq istəyirəm. Vətən müharibəsi əlillərinə kömək ictimai birliyinin bildiyiniz kimi bugünlərdə 31 mart azərbaycanlıların soyqırımı ilə bağlı bir bəyanat qəbul etdilər və bu bəyanat səsləndirildi 4 dildə Azərbaycan, Rus, İngilis və Fransız dillərində. Anar müəllim, siz İngilis dilində bəyanatı səsləndirmişsiniz. Siz də Vətən müharibəsi əlillərinə kömək ictimai birliyinin beynəlxalq əlaqələr üzrə şöbə müdürüsünüz. Buyurun, sizi dinləmək istəyirəm. Hər birinizi salamlayıram. Təşəkkür. Bu 4 ayrı-ayrı dillərdə hazırladığımız müraciətdə əsas məqsədimiz Azərbaycan həqiqətlərini, tarixi faktları və tarixi rəqəmlərini dünya ictimaiyyətinə öz dillərində çatdırmaqdır. Vətən müharibəsi əllərinə kömək ictimai birliyinə dəstək təşəbbüsü öz yerində, amma bir Azərbaycan vətəndaşı olaraq milli maraqlar naminə, ümumxalq maraqlar naminə bu çıxışı etdik. Və gələcəkdə də Azərbaycanın bu cür haqlı mövqeyi yönümündə apardığı bu beynəlxalq siyasətində Vətən müharibəsi ictimai birliyi olaraq öz töhfəmizi verəcək və inşallah davam edəcək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Şəhidlərimizə... Fikrinə əlavə olaraq deyim ki, yəni bu 4 dildə hazırlanmış
deməli bəyanatın bəyanatı əsas məqsədimiz təbii ki anar məlumat detalları dedi tarixi faktların və rəqəmlərin dili ilə dünya ictimaiyyətinə çatdırmaq və eyni zamanda bilirsiniz ki cənab prezidentin bu yöndə həyata keçirdiyi siyasət hansı ki beynəlxalq siyasətdə Azərbaycan haqlı mövqeyinin, ədalətli mövqeyinin dünya ictimaiyyətinə çatdırılması ilə bağlı məsələdə bax bu 4 dildə hazırlanan bəyanat ki oldu. Yəni Azərbaycan, rus, fransız, ingilis dillərində siz də qeyd elədiniz. Orada mükəmməl şəkildə bu 31 mart tarixinin təfərrüatları yer alır və o təfərrüatlar da dünya ictimaiyyətinin diqqətinə çatdırılır. İndi biz düşünürük ki, gələcəkdə digər dillərdə də yəni biz o cür bir təşəbbüslərimizi davam etdirək. Yəni Anar müəllim inşallah o prosesdə çox böyük fədakar şəkildə çalışacaq ki, biz eyni zamanda digər dillərdə də gələcəkdə Azərbaycanın haqlı mövqeyini, ədalətli mövqeyini dünya ictimaiyyətinə çatdıraq. Digər tarixi faciələrlə bağlı, soyqırmaqları ilə bağlı, qətliamlarla bağlı da gələcəkdə bizim strateji hədəflərimiz var. Artıq o istiqamətdə ki, biz o yöndə olan fəaliyyətimizi daha da təkmilləşdirək, daha da yeniləyək və bu Azərbaycanın bu yöndə olan haqlı mövqeyinin beynəlxalq ictimaiyyətin də diqqətinə çatdıraq ki, doğrudan da ermənilər bax belə bir belə deyək ki, belə bir fəaliyyətlə məşğul olublar, belə bir terrorçuluqla fəaliyyət olublar, qətliyam törədiblər. Son insanlarımızı soyqırma məruz qoyaraq qətliyə yetiriblər və digər xoşa gəlməz hadisələrin törədiblər Azərbaycanda torpaq iddiaları həyata keçiriblər. Özlərinə aid olmayanı istəyiblər. Necə ki bizim mahnılarımızı özlərinə çıxmaq istəyiblər, musiqimizi, mədəniyyətimizi, tarixi abidələrimizi yerlə yeksan ediblər və təbii ki bunlarla da bağlı da bizim cənab prezident həmişə vurğulur ki, bunlarla da bağlı kompensasiyalar tələb olunacaqdır. Dünya hüquqi dövlətlər qarşısındakı bunlar doğrudan da elədiklərinə görə öz həm də belə deyək ki, o dəymiş ziyanın ödənilməsi ilə bağlı bilirsiniz ki, çox ciddi tapşırıqlar var dövlət qurumlarına ki, onun dəymiş ziyan araşdırılsın və bunlarla da bağlı da ciddi tədbirlər görülsün. Düşünürəm ki, bizim bu yöndə Anar müəllimlə fəaliyyətimiz çox geniş olacaq. Yəni Vətən Müharibəsi Əllərinə Kömək İctimai Birliyinin Beynəlxalq Əlaqələr Şöbəsi gələcəkdə eyni zamanda bu Azərbaycan haqlı mövqeyinin dünyaya çatdırılması işində video formatında bir sıra uğurlu işlər həyata keçirəcəkdir. Əslində çox işlər görə bilərsiniz, Anar müəllim. Elə beynəlxalq əlaqələr demişkən, bildiyim qədərincə Vətən Müharibəsi Əllərinə Kömək İctimai Birliyi dünyanın bir çox yerlərində yaşayan azərbaycanlılarımızla sıx əlaqədədirlər, diasporalarla sıx əlaqədədirlər. Dəfələrlə biz proqramımızda bunlar haqqında məlumat vermişik. İndi mən onun sizə cavabını almaq istəyirəm ki, əlbəttə, Nurana xanım, deməli, elə o da beynəlxalq əlaqələr kontekstində danışarkən o məqamları da qeyd etmək istəyirəm. Anar müəllim üçün də xüsusi olaraq bir kurs olsun. Deməli, bugün bizim bilirsiniz ki, əməkdaşlıq elədiyimiz beynəlxalq diaspora təşkilatları var ki, bu hal-hazırda apardığımız xeyirxalq missiyada, humanitar fəaliyyətdə bizə dəstək olurlar. Xüsusən də əhalinin həssas qrupu ilə, şəhid ailələri, qazilərlə bağlı həyata keçirdiyimiz Vətən Müharibəsi Əllərinə Kömək İctimai Birliyinin həyata keçirildiyi missiyaya bizlə həmrəy təşəbbüs göstərən beynəlxalq diaspora, milli vətənpərvər ruhlu, bilirsiniz, mən çıxışımda da qeyd etdim onu, milli vətənpərvər ruhlu qeyri-hökumət diaspora fəalları da bu prosesdə bizə qoşulurlar və biz də təbii ki, dəyərləndiririk. Eyni zamanda Azərbaycan cəmiyyəti üçün də hesab edirəm ki, bunun çox böyük əhəmiyyəti var. Bu günlərdə elə 31 mart soyqırımı günü ilə əlaqədar olaraq da Benilüks Azərbaycan Kongresi Nitardam şəhərində çox böyük bir yürüşlər təşkil etdilər, ondan sonra tədbirlər keçirdilər Elsəvər müəllim. Çox böyük fədakarlıq oldu bu prosesdə. Orada bir neçə diaspora, türk qardaşlarımızdan olan diaspora sədrləri də iştirak edirlər. Çox böyük möhtəşəm yürüşlər təşkil edərək Azərbaycanın məhz bu qeyd etdiyimiz kimi 31 mart soyqırımı faktlarının eyni zamanda Rotterdam şəhərində də dünya ictimaiyyətinə çatdırılması ilə bağlı bizim partnyorluq elədiyimiz diaspora fəalları da çox böyük fəallıq göstərdilər. Düşünürük ki, bundan sonra da bizim Vətən Müharibəsi Əllərinə Kömək İctimai Birliyi digər ölkələrdə yaşayan milli vətənpərvər ruhlu diaspora fəalları ilə, Azərbaycanlı diaspora fəalları ilə sağlam, səriştəli, səmərəli işgüzar əməkdaşlıq edərək Azərbaycanın haqlı mövqeyinin dünya çatdırılması işində birgə səylər göstərəcəkdir. Çox gözəl. Diqqətinizə çatdırım ki, əziz tamaşaçılarımız, yəqin ki, çıxış yolunu daimi izləyən tamaşaçılarımız bilirlər ki, bu bayram ərəfəsində, bayram günlərində biz də bir balaca istirahət etdik, biz də bir balaca dincəldik. Amma bayram ərəfəsində Vətən Müharibəsi Əllərinə Kömək İctimai Birliyinin əməkdaşları dincəlmədilər, əziz
əziz tamaşaçılarımız. Çünki onlar daim ilin 365 günü şəhid ailələrinin və qazilərin xidmətində dayanırlar və müxtəlif tədbirlər həyata keçirdilər. Bu tədbirlərin də yenə məqsədi o idi ki, məhz bayram günlərində də, önəmli günlərdə də yenə şəhid ailələrimizin yanında olmaq, yenə qazi qardaşlarımızın yanında olmaq, onları belə deyim, mənəvi olaraq həm maddi mütləq lazımdır. Mən hər zaman söyləyirəm, hətta buradan üzümü tutub xaricdə yaşayan azərbaycanlılarımıza bir daha səslənirəm ki, vətən müharibəsi əhlilərinə kömək ictimai birliyi ilə birgə addımlasanız, sizin də ürəyinizdən keçən o şəhid ailələrinin yanında olum, qazi qardaşlarımıza bir dəstəyim çatsın. Bax, bunu edə bilərsiniz, asanlıqla edə bilərsiniz. Bu yöndə, bu günlərdə məhz bu ictimai birlik elə bu missiyasını yerinə yetirdi. Bizim qısa bir sujetimiz var. Mən istəyirəm o sujeti sizinlə birlikdə izləyək və mən çox sevinirəm ki, Zamin müəllim, Qalib müəllim, başda Qurban müəllim olmaqla siz bu işləri ardıcıl olaraq davam etdirirsiniz. Yoruldum demirsiniz. Mən sizə möhkəm can sağlığı arzulayıram. Ən əsası bu hal-hazır ki, xəstəlikdən uzaqda olasınız, hər zaman möhkəm olasınız. Çünki o ailələrin, həqiqətən sizin kimi insanların o qardaş kimi bir əl uzadırsınız. Bax, ona çox böyük ehtiyacları var. Yəni, söhbət burada təkcə maddiyyatdan getmir, əziz tamaşaçılarımız. Mən həmişə deyirəm, maddiyyat da mütləq lazımdır. Amma ilkin olaraq o mənəvi bağlılıq hər şeydən önəmlidir. Gəlin, baxaq. Mən arzu edərdim ki, indən sonra Azərbaycan xalqının evində heç birində kədər olmasın. Bizim torpaqlarımız daimi olsun, bütöv olsun, özümüzünki olsun və heç bir ailəyə, heç bir anıya evlat itkisi nəsib etməsin. Həmişə olduğu kimi yenə də vətən müharibəsi əhlilərinə dəstək ictimai birliyi yenə də Azərbaycanın şəhid ailələrinin yanındadır, qazi ailələrinin yanındadır. Onları hər zaman dəstək göstərir, onların hər zaman hər bir işi ilə maraqlanır. Bu baxımdan mən ictimai təşkilatın rəhbərlərinə, təşkilatçılarına, şəhid ailələrini axtaran, arayan, qazi ailələrinə dəstək olmağa çalışan hər bir Azərbaycanın ya şəhid anası olsam belə təşəkkür edirəm. Çünki onların dəstəyinə, onların sevgisinə şəhid anasının, şəhid ailəsinin, qazi ailəsinin ehtiyacı vardır. Çox sağ olsun Qurban müəllim, Vətən müharibəsinin əhlilərinə kömək ictimai birliyinin sədridir. Başda Qurban müəllim olmaqla bütün idarə heyətinə təşəkkür edirik. Müharibə bitsə də yenə də bizim qayğımızdadırlar, yenə də bizim əziyyətimizi çəkirlər. Bütün şəhid ailələrini, bütün qazilərini. Bax, bugünkü gündə görürsünüz ki, bütün yardımlar, zatlar sağ olsun. Çox sağ olun, var olun. Yaşasın Azərbaycan, yaşasın Sənəvali Başqanı. Hər zaman olduğu kimi bugün də qazilərimizin yanındayıq. Biz onları bütün problemlərini dinləyirik, onlara bir maddi, mənəvi dəstək olmağı özümüzə borç bilirik. 44 günlük müharibədə olduğu kimi, yəni o zaman əskər kimi onlarla görüşlər keçirdik bacardığımız qədər. Bugünkü günü qazi olublar, yəni də biz onları tək qoymuruq. Onların xidmətindəyik, yəni görüşlərimizi tez-tez keçirdirik. Onları darıxmağa, hansısa bir sıxıntı keçirtməyə qoymuruq. Kompakt münasibətimizi qoruyub saxlayırıq, tez-tez görüşlərimiz olur. Ailələrlə görüşürük, söhbət edirik, dərdlərini dinləyirik. Yəni, bacardığımız nədirsə, biz onu əsirgəmirik, özümüzə bir borç bilirik. Onlar maksimum çalışırıq ki, onlar bizdən razı qalsın. Vətən müharibəsi əhlilərinə kömək ictimai birliyinə dərin təşəkkürümü bildirirəm ki, belə bir tədbir keçirdiblər. Şəhid ailələrini, qazilərimizi unutmurlar, həmişə bir yerdədirlər, yanındadırlar. Biz də o təşəbbüsə Namimet Tibb Mərkəzi olaraq qoşulmuşuq. Zamin müəllim, aksiyalarımız yenidən davam edir. Bu çox gözəldir, bu bizim qazi qardaşlarımıza bir mənəvi dayağımızın isharıdır. Əlbəttə, aksiyalarımız davam edir. Qarşımıza qoyduğumuz əsas missiya, məqsəd təbii ki, şəhid ailələrimizin, qazilərimizlə bağlı olan bu xeyirxalq təşəbbüsü daha da genişləndirməkdir. Bilirsiniz ki, biz bununla bağlı mütəmadi olaraq özəl sektor təmsilçiləri ilə görüşlər keçirdirik, sahibkarlarla görüşlər keçirdirik ki, bu prosesimiz davamlı olsun. Həm də dövlətin bu sahədə olan siyasətinə ictimai dəstəyimizi davam etdirməkdir, əsas məqsədimiz. Mək xanım, Face Holding-in əməkdaşları ilə bərabər hansı ünvana gedirlər?
Novxanı ünvanına gedirik. Nümayəndə gedəcək Eldar. Eldar özü də iştirak edib 44 gün. Hoş gördük sizi. Zəhmət olmasa. Bildiyimiz qədərincə siz Face Holding-in əməkdaşısınız və 44 günlük vətən müharibəsində iştirak etmisiniz. Hansı ünvanlara gedəcəksiniz indi? Novxanıya. Neçə ailəyə gedəcəksiniz? 12 ailə. 12 ailə. 12 ailəyə gedəcəksiniz. Salamlarımızı apararsınız onların hər birinə. Biz də Face Holding olaraq sizə, bütün əməkdaşlarınıza, başda Rüfət müəllim olmaqla dərin təşəkkürümüzü bildiririk. Siz bu yardım aksiyasına, bu kampaniyaya qoşulmusunuz və belə başa düşürəm ki, sizin şirkət kimi digər şirkətlər də bax bundan bir örnək götürərlər. İnşallah. Bəli, bəli. Əslində bu bizim xalqımızın birliyidir. Bu, Qalib bəyim biraz öncə dediniz ki, əgər bizim düşmənlərimiz yenidən baş qaldırarlarsa, yenidən bir səhv addım atarlarsa, Ali Baş Komandanın dəmir yumruğu yenidən işə düşə bilər. Amma biz o dəmir yumruğu xalq olaraq, millət olaraq o qədər gözəl nümayiş etdirə bildik bütün dünyaya. Düzdürmü Zamin müəllim? Bu 44 gün ərzində. Bax, bu şəhid oğullarımız ki var, bu şəhid oğullarımızın hər zaman sizin kimi ictimai birliklər, sizin kimi elə belə deyəcəm, qeyrətli Azərbaycan oğulları qulluğunda dayanacaqsınız. O şəhid oğullarımızın ailələrinin, yaxınlarının, doğmalarının yanında, qulluğunda. Amma onların özünün də ruhunun bir rahat olmağı var axı. Bugün düzdür, Azərbaycanın bayrağı Qarabağ torpaqlarında dalğalanırsa o şəhidlərimizin ruhu rahatdır. Amma ikinci bir məqam var. Əgər biz şəhidlərimizin ailələrini, doğmalarını unutsaq, onları yad etməsək, onların yanında olmasaq, onların ruhu bizi bağışlayarmı? Təbii ki, yox. Bağışlamaz. Mən çağırış edirəm buradan. Belə ictimai birliklərlə həmrəy olmaq lazımdır. Xüsusən mən iş adamlarına üzümü tuturam, sahibkarlara üzümü tuturam. Azərbaycanın hüdudlarından kənarda yaşayan qeyrətli oğullarımız var. Baxın, bu ictimai birlik yaranıb və məqsədi odur ki, torpaqlarımız uğrunda canından keçən şəhidlərimizin doğmalarını, yaxınlarının sosial problemləri, digər problemləri, mənəvi olaraq onların yanında olsunlar. Bəli, onda şəhidlərimizin ruhu rahat olacaq. Dövlətin dayağı bir tərəfdən olsun, sizin kimi ictimai birliklərin dayağı digər tərəfdən olsun, adi vətəndaşlar da sizə qoşulsunlar. Buyurun. Dinləmək istəyirəm sizi. Çox sağ olun, Nurhanə xanım. Doğru buyurursunuz. Əslində biz təcrübəyə baxırıq ki, ziyarət elədiyimiz şəhid ailələri, qazilərimiz, inandırım sizi, onların heç bir maddi təmənnası yoxdur. Onların gözlədiyi şey diqqətdir. Bəli. Yəni, əsas umduqları şey, haqlı olaraq gözlədikləri şey diqqətdir və bu diqqəti biz siz vurğuladığınız kimi bütün üzümüzü tuturuq Azərbaycanda yaşayan iş adamlarına, hətta ölkəmizin hüdudlarından kənarda yaşayan iş insanlarına. Ən azından bu görüşləri, bu mənəvi dəstəyə ondan əsirgəməsinlər. Məsələ, biz həmişə vurğulamışıq, maddi dəstəkdən getmir. Məsələ, onları saymaqdan gedir, qapısını döyməkdən gedir. İndi gedirik, onsuz da onlara dünyanın istənilən neymətini versən də, onların itirdiyini biz onlara verə bilmərik. Sözsüz. Amma ən azından mənəvi dəstək ola bilirik və həqiqətən də bunlar o mənəvi dəstəyi yüksək dəyərləndirirlər, yüksək qiymətləndirirlər. Doğru deyirsiniz. Və bugün studiyamızda, əziz tamaşaçılarımız, siz yenə də şəhidlərimizin, vətənimiz uğrunda canını qurban deyən şəhidlərimizin xalçalara toxunan rəsimlərini görürsünüz. Bu xalçalar Merinos Xalı Evi tərəfindən hazırlatdırılıb. Deməli, 44 günlük vətən müharibəsində iştirak edən bütün oğullarımızın fotoları, bax, beləcə xalçalar üzərinə toxunub və biz də çıxış yolu proqramı olaraq bilirsiniz ki, biz də yarandığımız gündən hər zaman şəhid ailələrinin qulluğunda dayanmağı özümüzə borç bilmişik. Bu xalça fotoların ailələrə çatdırılmasında biz də istədik ki, bir borcumuzdan azacıq da olsa çıxaq və elə bugün də biz bir neçə şəhid ailəmizin doğmalarını, yaxınlarını dəvət etmişik ki, bu xalçaları onlara təqdim edək. Mən bilmək istəyirəm, Zamin müəllim, daha sonraki planlar, bilirəm, ictimai birlik öz planlarını o qədər də açıqlamaq istəmir, o qədər də belə niyyətli deyil. Zaman-zaman sizin biz atdığınız addımları real olaraq görürük. Amma bu beynəlxalq aləmlə yenə, deyək ki, o barədə istəyirəm danışasın, beynəlxalq aləmlə, deyək ki, xaricdə yaşayan azərbaycanlılarımızla əlaqələriniz nə dərəcədədir?
Əlbəttə biz o əlaqələrimizi hər gün genişləndirməyə çalışırıq. Çalışırıq ki, o beynəlxalq əlaqələr şöbəmizin də yeni fəaliyyətə başlamasından da siz elə aydın görə bilərsiniz ki, bizim hədəfimiz beynəlxalq əlaqələrlə olan məsələlərimizi daha yüksək səviyyədə qurmaqdır və bu istiqamətdə də işlərimiz davam etdirilir. Və təbii ki, danışıqlarımız gedir, mütəmadi olaraq danışıqlarımız gedir beynəlxalq diaspora təşkilatları ilə, beynəlxalq milli, təbii ki, milli ruhlu beynəlxalq diaspora təşkilatları ilə ki, onlar doğrudan da biraz öncə burada toxunduğumuz kimi, yəni bu şəhidalələr ilə, qazilərlə bağlı bizim həyata keçirdiyimiz o xeyirxalq təşəbbüslərə qoşulsunlar. Yəni yaxşı mənada şəffaf formada qoşulsunlar və bunun üçün onlara bütün imkanları açırıq və bütün bizim təşkilatın, baş ofisimizin qapısları hər zaman onlara açıqdır. Eyni zamanda burada qeyd elədiniz, təbii ki, 44 günlük vətən müharibəsi dövründə, haqq savaşında bu zəfəri bizə bəxş edən şəhidlərimizdən danışdınız, qazilərimizdən danışdınız. Nəinki beynəlxalq mühitdə bu məsələnin belə deyək ki, təşkilatımızla qarşılıqlı partnyorluq, əməkdaşlıq münasibətlərinin qurulmasına, biz eyni zamanda bugün qazilərimizlə bağlı digər önəmli layihələr üzərində də işləyirik. Hələ mən bunu geniş şəkildə açıqlamasını vermirəm. Amma bilin ki, çox böyük layihələrimiz var. Yəni qazilərimizlə bağlı da ki, onların tibbi reabilitasiyası istiqamətində, onların sağlamlığının yaxşılaşdırılması istiqamətində. Hətta bizə bilirsiniz ki, bugünlərdə elə sizin də bir müraciətiniz olub, bir qazimizdən bağlı, onların hüquqi yardımın göstərilməsi ilə bağlı, digər prosedurlarla bağlı biz çox ciddi şəkildə idarə heyəti olaraq gündəlik müzakirələr aparırıq ki, təkcə qazilərimizi yardımlarla təmin etməklə yanaşı, digər istiqamətlərdə də onlarla dəstək olaraq. Və mən sizə elə bir təşəbbüslə irəli sürürəm ki, elə bugün veriliş vasitəsilə yaxın gələcəkdə, yaxın növbəti verilişlərinizdə inşallah eyni zamanda digər bu istiqamətdə, yəni onların əlillik dərəcələrinin verilməsi, onların sosial müavinətləri və digər istiqamətində dövlət tərəfindən aidiyyəti olan qurumların, belə deyək də, onların nümayəndələrinin iştirakı ilə bizim vətən müharibəsi əhalilərinə kömək ictimaiyyənin birgə müzakirənin aparılması zərurəti var və o da təbii ki, hər bir müzakirə, yəni bu sahədə olan aidiyyəti qurumlarla bizim iştirakımızın koordinasiya şəkildə müəyyənləşdirilməsi baxımından hesab edirəm çıxış yolu verilişinin çox böyük faydası ola bilər ki, biz eyni zamanda qazilərimizin o digər belə də qarşılaşdıqları problemlərin birgə çözümünə nail ola bilərik. Ümumilikdə dövlət başçısının yəni bu yöndə şəhidalələrlə bağlı, qazilərlə bağlı həyata keçirdiyi sosial paketə bir növ ictimai təşəbbüslə yanaşı dövlət qurumları ilə birgə əməkdaşlıq da imkan verəcək ki, biz onlara daha çox yaxın olaq və onların qayğılarını qarşılayaq. Yəni, bu biri tərəfdən mənəvi dəstək öz yerində təbii ki, mənəvi dəstək eləyirik, yardımlar eləyirik, maddi mənəvi dəstək. Həmçinin də onların məşğulluq məsələləri var. Məsələn, bizə təşkilata müraciət edirlər, Nurana xanım, əsasən müraciət edirlər, qazilər, onların məşğulluq məsələləri var. Yəni, bu və digər şəkildə biz onların təkcə, belə deyək ki, maddi, mənəvi və digər yardımlarla yanaşı, eyni zamanda onların məşğulluq məsələlərinin də həlli üçün dövlət qurumları ilə birgə koordinasiyalı şəkildə işimizin qurulmasına ehtiyac var. Düşünürəm ki, biz gələcəkdə elə sizin veriliş vasitəsindən biz buna da nail olacaq ki, yəni onlar birgə müzakirələrlə, birgə görüşlərlə, bizim idarə heyəti həmişə elə müzakirə edərkən daha çox maraq göstərir ki, ümumi şəkildə görüşlərimizin sayını artıraq. Yəni, dövlət qurumları ilə, özəl sektorla, yəni, bugün görüşlərimiz dayanmayıbdır. Yəni, demək olar ki, görüşlərimizin sayı daha da artıb ki, əsas hədəf bu kateqoriyadan olan bizim vətəndaşlarımıza, soydaşlarımıza hər cür qayğı və diqqətimizi ən yüksək səviyyədə yerinə yetirməkdir. İnanıram, mən buna çox inanıram və bir daha buradan səslənmək istəyirəm ki, bilirik ki, Respublikamızda çoxlu sayda qeyri-hökumət təşkilatları var, fəaliyyət göstərirlər. Çox ciddi işlərlə məşğul olan QHT-lərimiz də var, amma adı sadəcə olaraq bir dəfə keçən qeyri-hökumət təşkilatlarımız da var. Baxın, siz bugün əgər bu işlərlə məşğul olmaq istəyirsinizsə, siz də bir vətəndaş olaraq Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin bir üzvünə çevrilə bilərsiniz. İxtisasınızdan, peşənizdən, səlahiyyətinizdən asılı olmayaraq, əgər
əsl Azərbaycanlı kimi, əsl Azərbaycan vətəndaşı kimi şəhid ailələrimizin, onların doğmalarının, yaxınlarının qulluğunda dayanmaq niyyətindəsinizsə, Zamin müəllimin dediyi kimi onların məşğulluq məsələləri var, əlillik məsələləri var, həkim tibbi məsələləri var, müxtəlif məsələlər var ki, dövlətin yardımları bir tərəfdən, amma bizim də insan olaraq, vətəndaş olaraq yardımlarımız bir tərəfdən. Bax bunu əgər etmək istəyirsinizsə, mən sizin hər birinizi dəvət edirəm. Siz də Vətən Müharibəsi Əlillərinə Kömək İctimai Birliyinin bir üzvünə çevrilə bilərsiniz. Deyəsən, bizim qonağımız var, Əvəz müəllimdir. Mən biraz öncə diqqətinizə çatdırmışdım, əziz tamaşaçılarımız. Gəlin, zəhmət olmasa bura. Bizim şəhidimiz Azərbaycan torpaqları uğrunda canından keçən polkovnik leytenant, əyləşin zəhmət olmasa, Rasim Abdullayevin qardaşısınız siz. Əvəz Abdullayev. Biz sizin evinizdə də ziyarətdə olmuşuq, ailəsinin ziyarətində olmuşuq. Rasim Abdullayev bizim torpaqlarımız uğrunda canından keçən igid oğullarımızdandır. Və bir məqamı mən heç vaxt unutmuram, Əvəz müəllim. Deməli, əziz tamaşaçılarımız, Rasim Abdullayev, Allah qəni-qəni rəhmət eləsin, alınan torpaqlarımızda kənd-kənd, qəsəbə-qəsəbə ki, irəliyirmişlər. Alınan torpaqlarımıza çatanda əskərlərə deyirmiş ki, ayağınızı soyunun, çıxardın ayağınızı, ayağınızı torpağa qoyun, torpağı hiss eləyin. Görün, bu insan nə qədər vətənini, torpağını sevirmiş. Allah rəhmət eləsin bizim şəhidimizə, qəni-qəni rəhmət eləsin. Təşəkkür edirəm bugün bura gəldiyinizə görə. Sizin ailənizlə qürur duyuruq, onun övladları ilə qürur duyuruq. Və gördüyünüz kimi Merinos xalı bizim 44 günlük vətən savaşında şəhid olan oğullarımızın hər birinin fotolarını bax beləcə xalçalar üzərinə toxdurub və inanıram ki, sizin evinizdə mən görmüşəm bir böyük güşə var Rasim Abdullayeva, polkovnik leytenanta. Bu elə bilirəm ki, xalça da o güşənin bir simvoluna çevriləcək. Mən sizə təşəkkür edirəm. Buyurun, mikrofonu zəhmət olmasa. Təşəkkür edirəm bu missiyanı həyata keçirən hər kəsə. Əhməd müəllim həyata keçirdi. Merinos xalının rəhbəridir. Merinos xalıya da təşəkkür edirəm. Çünki hər bir kiçik bir jest bizim üçün böyük bir qəlbimizdə, ürəyimizdə qalan hissdir. Onlar biz öz təşəkkürümüzü, dərc şəhidlərimiz üçün axıdıran bir damla göz yaşı da bizim yadımızdan çıxmır. O bizim üçün bir hiss eləyirik ki, bu insan bizim üçün yandı, bu insan bizim üçün nəsə elədi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mənim qardaşım da çox vətənpərvər bir insan idi. Vətəninə çox bağlı idi, o həkim idi. İrəli getməyə də bilərdi, ancaq o yolu seçdi. Getdi. Getdi. Vətən üçün, torpaq üçün öz canını fəda etdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qürur duyuruq sizin qardaşınız kimi vətən müharibəsində şəhid olan bütün oğullarımızla qürur duyuruq. Başımızın tacıdırlar. Bir daha Əhməd müəllimə də dərin təşəkkürümü bildirirəm. Və bu arada əziz xanımlarımız, sizin hər birinizi Lady Life butiklərinə dəvət edirəm. Yaz-yay kolleksiyası 2021-ci il üçün yeni kolleksiyanı görmək istəyirsinizsə, buyurun, Lady Life mağazalarına. Bilirsiniz ki, hər iki ünvanda sizi hər zaman gözləyirlər. Memar Əcəmi metro stansiyasının yaxınlığında və 20 yanvar metro stansiyasının yaxınlığında olan butiklərimizdə. Əziz xanımlarımız, gözəl, yaraşıqlı geyinmək istəsəniz, Lady Life sizin yolunuzu gözləyir. Belə, əziz tamaşaçılarımız, təşəkkür edirəm bugün bizimlə bərabər olduğunuza görə. Özünüzdən müğayyət olun. Allah amanında Qarabağ Azərbaycandır.